Azərbaycan xalqının milli lideri Heydər Əliyevin 90 illik yubileyinə həsr olunan İdmanın Böyük Himayədarı kitabının təqdimat mərasimi keçirilib. Əvvəlcə Ulu Öndər Heydər Əliyevin idmana qayğısından bəhs edən qısa film nümayiş etdirilib. Gənclər və İdman Naziri Azad Rəhimov milli lider Heydər Əliyevin Azərbaycanda idmanın inkişafındakı rolundan danışıb. Ulu Öndərin idmançılara göstərdiyi qayğıdan danışan Gənclər və İdman Naziri Azad Rəhimov bildirib ki, indi də bu sahəyə xüsusi diqqət yetirilir. Qarşıdakı illərdə ölkəmizdə bir sıra mötəbər yarışları təşkil edəcək. 2015-ci ildə Dünya Kubuku və 2016-cı ildə Beynəlxalq Şahmat Olimpiyadası Bakıda keçiriləcək. Ölkəmiz gələn İl Dünya İdman Mətbuat Assosiasiyasının növbəti kongresini ev sahibliyi edəcək. Hazırda Bakı şəhərinin 2017-ci ildə 4-cü İslam Həmrəliyi oyunları keçirmək üçün namizədliyi irəli sürüb. İnanırıq ki, bu məhsul yarışların da təşkilatçılığı Azərbaycana həvalə ediləcək. Əməkdar idman ustası Rəfiqə Şabanova milli lider Heydər Əliyevin Azərbaycana rəhbərliyi dövründə idmanın inkişafının dövlət siyasətinin prioritet istiqamətindən birinə çevrildiyini vurğulayır. O çox güclü, qətiyyətli və ağıllı bir şəxsiyyət idi. O məşqlər zamanı bizi ziyarət edirdi. Bir idmançı kimi mən də Heydər Əliyevin diqqət və qayğısını hiss etmişəm. O həmişə çətin vəziyyətdən çıxmaq üçün qətiyyətli qərarlar qəbul edirdi. Hər bir şeyə diqqətlə qulaq asırdı və əlindən gələn köməkliyi əsirgəmirdi. Gənclər və İdman Naziri Azad Rəhimovun ideya müəllifi olduğu bu kitabda Heydər Əliyevin Azərbaycana rəhbərliyi etdiyi 1969-1982 və 1993-2003-cü illərdə ölkədə bədən tərbiyəsi və idmanın inkişafına göstərdiyi qayğıdan bəhs olunub. Kitabda idmanın ən böyük himayədarı olan Ulu Öndər Heydər Əliyevin Azərbaycanda idmanın inkişafı yolunda yorulmaz fəaliyyəti və əldə olunan nəticələrdən geniş söhbət açılır. Kitabda həmçinin milli liderin idmanla bağlı imzaladığı fərman və sərəncamlar, eləcə də keçirdiyi görüşlər yer alıb.